Hər vaxtınız xeyir olsun, möhtərəm qonaqlar, əziz dostlar, hörmətli qohumlar. Mən də çox şadam, çox sevinirəm ki, bugün Köçəri müəllimin bu sevincinə gəlmişəm, sevincli gündə iştirak edirəm. Ən çox da sevinirəm ki, bugün bu məclisi Niyazi idarə edir, yəni Niyazi Aqsaqqallıq edir, Kəlbəcərin oğlu idarə edir. Mübarək olsun. Harda axtararsan, orada taparsan, soruşsam min soraq Kəlbəcərdədir. Murov dağı, ala göllər, sarı yer, taxta düz yüz bulaq Kəlbəcərdədir. Tamaşadır, hər gədi, hər yalı, dolaylarda duman gəlib dağılı. Təbiəti min bir gecə, nağılı, yazsam varaq-varaq Kəlbəcərdədir. Ora peşman gələn, qəlbi çağ gedər. Min sevincdə gələn, üzü ağ gedər. Möcüzə var, xəstə gələn, sağ gedər. Min şəfalı qaynaq Kəlbəcərdədir. Ənvərin, Məmmədin, sözləri, dərman, Bəhmən, Ayr Məhməd, Qara, Meytxan, Şair Qəmkeş, Aşıq Şəmşir, Ağdaban, Ağır El Güroymaq Kəlbəcərdədir. Bunu çoxdan deyib dədəm Ələsgər, gözəl olub Kəlbəcərdə xeyir, şər, daşında almaz var, torpağında zər, mərd qonaqçı qonaq Kəlbəcərdədir. Ömürlü illərdən illərə verən, sözünü dillərdən dillərə verən, İdrisi böyüdüb ellərə verən o müqəddəs torpaq Kəlbəcərdədir. Mübarək olsun, xeyirli olsun, buyurun. Bizim üçün bütün toylar əzizdir. Bugünkü toy daha çox əzizdir, iki tərəfli əzizdir. Birinci, Köçərinin xətrini biz çox istəyirik ona görə. İkinci də, valla mən bəlkə də yeganə toylardan biridir ki, özümü tam Kəlbəcərdə hiss elədim. Bunu da biz tam adamıza borçluyuq, çox gözəl, sağ ol. Allah atana rəhmət eləsin, sənin nəslini, yaşayanların Allah canını sağ eləsin, Allah ölənlərə də rəhmət eləsin. Sən çox böyük bir nəslin övladısan, bu bizim fəxrimizdir ki, sən ilə bizim toyumuza, həm də bizi apardın Kəlbəcərə, doğrudan apardın. Yəni, bu toy o qədər gözəl, maraqlı keçdi ki, bu həm də sənin şəxsində keçdi. Çox dəyərli sözlər deyildi və deyiləcək də. Və bu günləri Kəlbəcərin bir-birinə bağlı, bayaq dediyim kimi, bir neçə nəslinin, bir neçə kəndinin toyudur. İstər Qılışlı kəndi, istər Ağca kənd. Həmişə o kəndlərdə toylar 7 gün, 7 gecə çəkib. Nə edək ki, bu günləri bizim qismətimizə yazılıbdır. Toylarımız cəmi 5-6 saat civara çıxır. Onun da bir neçə dəqiqəsini mən aparıcı olaraq sözlə, şeirlə vaxtı çox alsam, qonaqlara söz qalmaz. Ancaq lazımdır ki, bu məqamı da vurğulayım. Bu günləri burada Ənvər Rızanın ruhu dolaşır. Ruhu şad olsun. Çoxdan bir-birini görməyən doğmalar, əzizlər görüşür bu günləri burada. Kəndin hər nemətdən yenə var payı. Qayanın kəkotu, dağın qar payı. Uzanıb yatdığım çəmən çarpayı, ay Arif. Nə yaxşı görüşdük, nə yaxşı yenə. Xəyalım bulud tək oradan ötəndi. Sorma saçlarımda bu dən, nə dəndi. Yanmayıb qəlbimi yandıran təndir. Nə yaxşı görüşdük, nə yaxşı yenə. Hər yan cənnət olar, qəşəng baxsalar. Bağban can yandırsa, qəşəng baxsalar. A qəşəng həyətlər, qəşəng baxçalar. Nə yaxşı görüşdük, nə yaxşı yenə. Bu da yəhərləyib mindiyim bozdaş. Kövrəlmə ürəyim, tav gətir, tavlaş. Ömrümün ləzzəti aköhnə damdaş. Nə yaxşı görüşdük, nə yaxşı yenə. Əzəldən vurğundu yamaca Ənvər. Meyl edər yarpıza umaca Ənvər. Ay quzu otaran balaca Ənvər. Nə yaxşı görüşdük, nə yaxşı yenə. Nə yaxşı görüşdük, nə yaxşı yenə. Əziz dostlar şərəfinə. Məzahirəmi sağlığa badə qaldırın. Saf ürəklə sağlıq deyin.
ötüşsün qada qaldırın. Şad gəlsin dostun səmri, görməyək qayğılı, qəmli. Arzum budur cavan ömrü, verməyək bada qaldırın. Şarlığın nələri var, yoldan çıxan kədəri var. Hər şeyin öz qədəri var, təmkinli sadə qaldırın. Allah Allah, sözdəki hikmətə bax. Dəmirçidən ötdü qada, xilaskara canım fəda. Arzum budur bu dünyada, düşməyək, oda qaldırın. Ustalara rəhmət, sizlərə can sağlığı. Mayıs qardaşıma eşq olsun. Həmişə şad günlər qismətiniz olsun. Əziz elimiz, obamız.